Növbəti fəsil Peyğəmbərin sallallahu aleyhi ve sellemin tohidin toxunulmazlığının keşiyində durması və şirkin bütün yollarını bağlaması barəsində olan fəsildir. Həqiqətən Peyğəmbər sallallahu aleyhi ve sellem tohidin toxunulmazlığını qoruyub və şirkə aparan bütün vəsilələri, bütün yolları bağlayıb. Əgər Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə baxsaq, bu qayda barəsində bəlkə 100-dən çox dəlil var. Yəni, şirkə aparan səbəbləri, ümumiyyətlə vasitələri bağlamaq qaydasına aid, yolları bağlamaq qaydasına aid 100-dən çox dəlil var. Və ən böyük vasitələr də, yollar da hansı ki onları bağlamaq vacibdir, şirkin vəsilələridir. Hansı ki şirkə aparır. Və bu vəsilələrdən də bir nəfərin başqasına sən bizim ağamızsan, ağamızın oğlusan, yəni sən bizim seydimizsən, seydimizin oğlusan, bizim xeyrimizsən və ən xeyrimizin oğlusan demək sözüdür. Çünki bu qəbildən olan sözlərdə təzim var. Hansı ki o təzimlə bəşərə xitab etmək caiz deyil. Və Peyğəmbər sallallahu əleyhi və səlləm baxmayaraq ki Adəm evladının seyididir, ağasıdır. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm bu barədə bizə xəbər verib, lakin Peyğəmbər sallallahu əleyhi və səlləm onun üzünə bu sözü deməyi sevmədi. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin tohidin toxunulmazlığını qoruması da və şirkə aparan bütün yolları bağlaması da həm etiqadlar tərəfdəndir, həm sözlər tərəfdəndir, həm də feillər tərəfdəndir. Əgər Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə nəzər salsaq, düşünsək və ümumiyyətlə bu tohid kitabında gələn fəsilləri düşünsək, görərik ki, Peyğəmbər sallallahu aleyhi və səlləm etiqatda batil etiqatlara aparan yolları bağlayıb və batil feillərə aparan yolları bağlayıb. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allahın qəzəbi peyğəmbərlərin qəbirlərini məscidlər edilən insanlara qarşı çox şiddətlidir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm eləcə də sözlərdə olan şirkə aparan vəsilələri bağlayıb. Hansı ki o məzəmmətli olan şişitməyə, həddi aşmaya aparıb çıxardır o sözlər. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, nəsranilərin Məryəm oğlunu İsanı məth etməkdə şişitdikləri kimi məni də məth etməkdə, tərifləməkdə şişitməyin. Mən yalnız bir qulam, deyin ki, Allahın qulu və elçisidir. Bu fəsildə, bu qəbildən olan fəsildir. Peyğəmbər sallallahu aleyhi və səlləmin tohidin toxunulmazlığını qoruması sözlərdə olan və hansı ki o sözlərdə etiqada sözlərdə olan azğınlıq, hansı ki etiqadda olan azğınlığa aparan yolları bağlamasıdır. Və burada müəllif rahimahullah Abdullah bin Şixirin radiyallahu anhunun hədisini rəvayət edir ki, Abdullah bin Şixir radiyallahu anhu buyurur ki, Bəni Amir nümayəndəliyinin tərkibində Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəldim və dedik ki, sən bizim seyyidimizsən, yəni sən bizim ağamızsan və Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, Əs-seyyidullahu təbaraka və tealə, Əs-seyyid Allah təbaraka və tealənin özüdür. Və dedi ki, sən bizim ən əfsəlimizsən və nimət, fəzilət, əzəmət və şərəf baxımından bizim ən böyüyümüzsən. Və Peyğəmbər sallallahu aleyhi və sələm dedi ki, sözünüzü deyin və yaxud sözünüzün bəzi hissəsini deyin, lakin şeytan sizi azdırmasın, şeytan sizi özünə elçi və vəkil etməsin. Hədisi Əbu Davud yaxşı isnadla rəvayət etmişdir və hədisin raviləri hamısı etibarlı ravilərdir və
alimler səhih hökmü veriblər hədisə. Bu hədisdə də gördüyümüz kimi Peyğəmbər sallallahu əleyhi və səlləmə sahabilər deyirlər ki, sən bizim seyyidimizsən. Seyyid yəni qövmünün başında olan deməkdir. Və seyyid də şərəf şərəfdən götürülüb. Yəni ən şərəfli, ən şərəflimizsən və seyyidliyin də mənası əzəmət və fəxrə dəlalət eləyir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm burada deyir ki, "Əs-seyyidu huvallahu təbarakə və təalə." Əs-seyyid olan Allah təbarakə və təalənin özüdür. Alimlər burada zikr ediblər ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin deməsi ki, "Əs-seyyid" yəni burada açıq aydındır ki, bəşərə "Əs-seyyidi" demək məkruhdur, bəyənilmir. Çünki "Əs-seyyiddə" olan əlif və ləm artikli hansı ki müəyyənlik bildirir, bundan seyidliyin, əzəmətin, şərəfin və fəxrin bütün mənalarını özünün içinə almasına dəlalət eləyir. Bəşərdə seyidlik olsa da, onun özünə məxsus şəkildə olan bir seyidlik və ağalıqdır. Ona görə də, amma mütləq seyidlik və ağalıq yalnız Allah subhanahu wa ta'alaya məxsusdur. Ona görə də baxırıq ki, bəzi şəxslər var ki, Allahın bəzi evliyalarını şərik qoşurlar, onlara əs-seyyid deyirlər. Məsələn, məşhurdur ki, Bədəviyə əs-seyyid Bədəvi deyirlər. Onu bu kəlmə ilə, əs-seyyid kəlməsi ilə əzəmətləndirirlər. Və hətta ona onun adlarını qullaşdırırlar. Məsələn, deyirlər ki, Abdüs-seyyid, seyyidin qulu və buna bənzər sözlər. Və bununla da məqsədləri seyyidin qulu dedikdə Allahın qulunu qəsd etmirlər, Bədəviyin qulu qəsd edirlər. Hansı ki, onu özlərinə məbud götürürlər, ona yönəlirlər ibadətin növləri ilə. Və seyyid kəlməsindən də başa düşürlər ki, bütün işləri idarə eləyən odur. Və bədəvidə də və onun mislində insanlarda da bunu etiqad eləyirlər. Ki, yəni bütün xeyir və şər onun əlindədir və istəyirlərin, istədiklərin ondan istəyirlər, hazətlərin ondan istəyirlər və bütün sıxıntıları qaldırmasın, gidərməsin də onlardan tələb eləyirlər ki, o seyiddir, ağadır, şərəflidir, bütün şeylər, hər şeyin idarəçiliyi onun əlindədir. Necə ki, bizdə də var, deyirlər ki, flankət seyiddir. Seyid deməklə etiqad eləyirlər ki, verən budur, alan budur, birdən nəsə eləyərsən, birdən nəsə bir söz deyərsən, sənə bəla göndərər. Gedirlər qəbrin üstündən, nə eləyirlər? Evlad dirilirlər, ruzu dirilirlər, xəstələrinə şəfa dirilirlər. Yalnız mütləq seyid olan Allah subhanahu və ta'aladır. Ondan başqasına ibadət olunmaz. Və Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrin ona deməsi ki, bizim fəzilətdə ən əfsəlimizsən və şərəf, məqam, əzəmət tərəfindən ən böyümüzsən və Peyğəmbər sallallahu aleyhi və səlləm burada deyir ki, öz sözünüzü deyin və yaxud bəzi sözünüzü deyin, şeytan sizi özünə vəkil etməsin. Çünki burada Peyğəmbər sallallahu aleyhi və səlləmin üzünə mət və səna var idi və bu da şeytandandır və şeytan bu qapını atır insana ki, onun üzünə qarşı öyürlər, üzünə qarşı onu tərifləyirlər, üzünə qarşı onu əzəmətləndirirlər və bu da ona gəlib gətirib çıxardır ki, təriflədiyi insan özü özlüyündə, yəni kimi ki tərifləyirlər, özü özlüyündə o özünü böyüdür, yekəxanalıq eləyir və bununla köməksiz buraxılır. Çünki hər kəs "Lə həvlə və lə quvvətə illə billəh" illə billəhdən xali olarsa, "Lə həvlə və lə quvvətə illə billəh" nə deməkdir? Bir haldan başqa hala dəyişmək və güc, qüvvət yalnız Allahın yardımı ilə, Allahın köməyi ilədir. Əgər Allah Taala bizə kömək eləməsə, Allah Taala bizi müvəffəq etməsə, biz bir haldan başqa hala keçə bilmərik. Və bizim buna gücümüz və qüvvətimiz çatmaz. Niyə görə? Namazda, azanda, namaza azan deyiləndə deyir ki, müəzzin deyəndə ki, "Həyyə aləssalə" və "Həyyə aləlfələ" namaza gəlin. Qurtuluşa gəlin deyir ki, "Lə həvlə və lə quvvətə illə billə."
Yəni əgər Allah Taala bizi müvəffəq etməsəydi, Allah Taala bizə buna qadir etməsəydi, biz o çağırışa səs verə bilməzdik, icabət edə bilməzdik. Və hər kəs ki bu duadan xali olarsa və öz nəfsini kiçik görməkdən, özünə xor baxmaqdan xali olarsa, özünü Allah qatında zəlillikdən və Allaha boyun əyməkdən xali edərsə öz qəlbində, həqiqətən o insan məhv olar, yardımsız bıraxar və özü bilmədiyi yerdən müsibət ona gələr. Və ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm onlara belə deməyi Peyğəmbər sallallahu aleyhi və səlləmin üzünə, özünə qadağan elədi. Peyğəmbər sallallahu aleyhi və səlləmi məth etməkdən. Çünki orada həm danışan üçün zərər var. Danışan deyir, sən bizim şeydimizsən, sən bizim ağamızsan, sən bizim şeyximizsən, alimimizsən, səndən başqası yoxdur. Danışır, şişirdir, o hala gətirib çıxardır ki, deyir ki, sən dedinsə qutardı. Filan kəs dediysə, fısa, qutardı. Bu dediysə, bunun sözünə müxalif olmaq olmaz. Hətta Allah subhanahu wa ta'alanın ayəsi gələndə və Peyğəmbər sallallahu aleyhi və sələmin sünnəsi gələndə filan kəsin sözün ondan qabaq götürürlər. Və o qədər şişirdirlər ki, axırda necə ki gəlib bəzi seyidlərinə, ağalarına o qədər şişirdilər ki, gəldilər ona ibadət etdilər. Və bəzi itaət olunanları da o qədər şişirdilər ki, onların sözündən qırağa çıxmadılar. Həm danışana zərər var burada və həm də kimə ki mədh eləyirlər, kimə ki tərifləyirlər, onun üzünə qarşı tərifləməyə də zərər var ki, ona pislik eləyirlər, onu olduğu yerindən yüksək məqama qaldırırlar, o da özü ilə qürurlanır, özünü böyük bir şey sayır, deyir ki, mən dedimsə qutardı. Bu mən demişəmsə, fiso, mənim sözümün qabağına söz ola bilməz. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm qadağan edir bu bir tərəfdən ki, yəni şeytan sizi azdırmasın, şeytan sizi özünün vəkili olmasın ki, gətirib sizi bu yola düşürməsin. Və yaxud Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sözünüzü deyin, lakin həddi aşmayın, şeytan sizi neynəməsin? Azdırmasın ki, bu sözü dediniz, artıq bundan daha ötəsinə keçməyəsiniz. Yəni, öz həddinizi aşmayasınız. Və bu hədisdə də hədisin ravisi, radiyallahu anhu, Abdullah bin Şixir, radiyallahu anhu, bizə xəbər verir ki, bəzi sahabələr Peyğəmbər sallallahu aleyhi və səlləmə olan özlərinin sevgisini və hörmətlərini izhar eləmək istədilər. Və Peyğəmbər sallallahu aleyhi və səlləmi onun yanına, onun üzünə qarşı mədh elədilər, öydülər. Baxmayaq ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bunun əhlidir. Peyğəmbər sallallahu aleyhi və səlləm buna layiqdir. Peyğəmbər sallallahu aleyhi və səlləm bəşəriyyətin ən əfsəlidir. Peyğəmbər sallallahu aleyhi və səlləm bəşəriyyətin ağasıdır. Lakin Peyğəmbər sallallahu aleyhi və səlləm, Allah subhanahu wa ta'ala onu insanların içlərini və əqidələrini şirkdən və çirkabdan təmizləməkdən ötürü, islah etməkdən ötürü göndərdiyi üçün Peyğəmbər sallallahu aleyhi və səlləm onları bunu qadağan etdi ki, hətta onlar həddi aşıb şeytanın vəkili elçisi olmasınlar və Allah subhanahu wa ta'ala onları şirkin zülmətindən qurtardıqdan sonra o şirkə düşməsinlər, şeytan onları şirkə düşməsin. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm onlara, yəni icazəli olan dinlərinin bəyəndiyi mədhi danışmağı icazə verir. Lakin onlar Peyğəmbər sallallahu aleyhi və səlləmi Allahın ona verdiyi mənzilədən daha yüksək mənziliyə qaldırmamaq şərti ilə. Bu hədisdə də bir neçə fayda var idi. Birinci, Peyğəmbər sallallahu aleyhi və səlləmin qədir qiymətinin sahabələrin yanında böyük olması və onların Peyğəmbər sallallahu aleyhi və səlləmə ehtiram eləmələrinin, hörmət eləmələrinin bəyanı idi. İkincisi,
Allah Subhanahu wa Taala'ya Es-Seyyid Allah'tır demeyin caiz olması, Allah Subhanahu wa Taala'nın isimlerinden bir isimdir. Üçüncü fayda, həddi aşmaq şeytanın minidir. Şeytan insanı o qədər həddi aşmağa salır ki, sən artıq o qədər şişirdirsən, axırı neynirsən? Səninlə onu şirkə aparır. Hədisin fəslə və təvhidə olan əlaqəsi ondan ibarətdir ki, hədis Peyğəmbər sallallahu aleyhi və səlləmə və Peyğəmbər sallallahu aleyhi və səlləmdən qeyrisinə qarşı olan həddi aşmanı qadağan eləyir, çünki bu şirkə aparan, həddi aşmaq şirkə aparan bir yoldur. Və biz bilirik ki, Peyğəmbər sallallahu aleyhi və səlləm burada deyir ki, Əs-Seyyid Allah subhanə və tealadır. Və başqa rəvayətlərdə də gəlib ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, mən Adəm evladının ağasıyam. Hədisləri cəm etəndə belə nəticəyə gəlir ki, Allahdan qeyrisinə seyid demək caizdir, lakin bunu yalnız Allaha nisbət eləmək daha əfsəl və daha kamil və Allahla daha ədəbli olmaqdır. Növbəti hədisdə Ənəs radiyallahu anhu deyir ki, bəzi insanlar dedilər ki, ey Allahın elçisi, ey bizim xeyrimiz və xeyrimizin oğlu, ey bizim seyidimiz ağamız və ağamızın oğlu. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmə demələri ki, ey bizim xeyrimiz, yəni həm nəsəb tərəfdən, həm məqam tərəfdən və həm də hal tərəfdən sən bizim ən xeyrimizsən və ən xeyrimizin oğlu isə yalnız nəsəb tərəfdən ən xeyrimizin oğlu, lakin məqam və hal tərəfdən deyil. Və seyiddə də, ağada da o mənadır. Və Peyğəmbər sallallahu aleyhi və səlləmə sahabələr bunu dedikdə, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, ey insanlar, öz sözünüzü deyin, ancaq şeytan sizi azdırmasın. Mən Məhəmmədəm, Allahın qulu və rəsulu, Sevmirəm ki, məni Allahın mənə verdiyi məqamdan daha yüksək məqama qaldırasınız. Bunu sevmirəm. Hədisi Nəsəyi yaxşı isnadla rəvayət eləyib və hədis səhih hədisdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deməsi ki, mən Məhəmmədəm, Allahın qulu və rəsulu. Muhammed burada Peyğəmbər sallallahu aleyhi və səlləmin adıdır. Allahın qulu Abdullah və rəsulu isə Peyğəmbər sallallahu aleyhi və səlləmin iki sifətidir. Və bu iki vəsfdə Peyğəmbər sallallahu aleyhi və səlləmin vəsf olduğu ən gözəl vəsflərdir. Və ona görə də Allah subhanahu wa ta'ala Peyğəmbər sallallahu aleyhi və səlləmi ən yüksək məqamlarda qulluqla vəsf edir. Allahın qulu olması ilə vəsf edir. Allah subhanahu wa ta'ala Peyğəmbər sallallahu aleyhi və səlləmə Qur'an nazil etmə məqamında onu qulluqla vəsf edir. Deyir ki, Təbərəkəlləzi nəzzələl furqanə alə abdihi. Öz quluna furqanı nazil edən Allah təbarəkdir. Yəni, ən əzəmətli və xeyri bərəkəti bol olandır. Və eləcə də İsra məqamında Allah subhanahu wa ta'ala Peyğəmbər sallallahu aleyhi və səlləmi qulluqla vəsf edir. Deyir ki, Subhanəlləzi əsra bi abdihi leylən. Gecə öz qulunu aparan Allah bütün nöqsanlardan münəzzəhdir. Və eləcə də Peyğəmbər sallallahu aleyhi və səlləmi Mərac məqamında qulluqla vəsf edir. Deyir ki, fəəvhə ilə abdihi mə əvhə. Öz quluna vəhy etdiyini vəhy etdi. Və eləcə də Allah subhanəhu və teala Peyğəmbər sallallahu aleyhi və səlləmi müdafiə etmə və meydan oxuma məqamında da qulluqla vəsf edir. Allah Teala deyir ki: "Və in kuntum fi raybin mimma nazzalna ala abdina." Əgər qulumuza nazil etdiyimizdən şək şübhəniz varsa, onun kimi mislində birini gətirin. Allah Teala Peyğəmbər sallallahu aleyhi və səlləmi həm müdafiə edir, həm də müşriklərə meydan oxuyur. Və eləcə də bütün peyğəmbərlərə də nisbətdə onların qul olması ən şərəfli, ən yüksək məqamdır. Necə ki, Allah subhanəhu və teala Nuh əleyhissəlam barəsində buyurur ki, İnnəhu kənə abdən şəkura. Həqiqətən o, şəkur çox şükr eləyən bir qul idi. Bu da xüsusi qulluqdur. Və
Xüsusi qulların ən yüksək növüdür. Çünki qulluq iki yerə bölünür. Birincisi ümumi qulluq, yəni yer üzündə bütün məxluqlar hamısı Allahın quludur. Allah təala ki, "Və in kulli men fis semawati vel ardi illa yati'r rahmani 'abda." Yəni yerdə və göydə nə varsa hamısı Rəhmanın quludur. Allaha boyun əyirlər, istəsələr də, istəməsələr də Allahın kovni hökmündən qırağa çıxmırlar. Amma bir var xüsusi qulluq, o artıq Allahın şərii əmrlərinə boyun əyən qullarıdır və xüsusilərin də daha xüsusiyyəti o peyğəmbərlərin qulluqlarıdır. Və qulluq da insanın ən yüksək vəsfidir. Çünki insan ya Allaha qul olmalıdır, Allaha qul olması, yəni insanın Allaha qul olması ilə vəsf olunması insanın ən böyük vəsfidir. Çünki insan ya Allahın qulu olmalıdır, ya da şeytanın qulu. Allah subhanahu wa ta'ala buyurur ki, Ələm əhəd iləykum ya bəni ədəmə əllə tə'budu şeytan, innəhu ləkum əduvun mubin və əni əbuduni həzə siratun müstəqim. Ey Adəm evladı, biz sizdən şeytana qul olmayın. Həqiqətən o sizin açıq aydın düşməninizdir və yalnız mənə qul olun və doğru düzgün yol budur deyə əhd almamışdığımı. İbn Qayyim də rahmehullah buyurur ki, "Hər abu minər riqqil ləzi xuliqu lehu fəbulu bi riqqin nəfsi və şeytani." Deyir ki, yaradıldıqları qulluqdan qaçıb öz nəfslərinə və şeytana qul olmaqla mübtəla olublar. Və Allahın rəsuludur, yəni Allah qatından bütün, yəni mən Allahın qulu və rəsuluyam, yəni Allah qatından bütün insanlar üçün göndərilən bir elçiyəm. Necə ki Allah Taala deyir ki, "Qul ya eyyuhannasu inni rasulullahi ileykum cəmiən." De ki, ey insanlar, mən Allahdan sizin hamınıza olan bir elçiyəm və Peyğəmbər sallallahu aleyhi və səlləm də salihlərin ən yüksək təbəqəsindədir. Allah subhanahu wa ta'ala buyurur ki, "Mən yuti illəhə və rəsulə fə ulaikə ma'alləzinə ənəmə Allahu aleyhim minən nəbiyyinə və s-siddiqinə və şühədə və s-salihin və həsünə ulaikə rafiqə." Kim Allaha və onun elçisinə itaat edərsə, həqiqətən onlar Allahın özünə nimət verdiyi şəxslər, peyğəmbər yoldaşdırlar və peyğəmbərlər dedikdə Peyğəmbər sallallahu aleyhi və səlləm də onlara daxildir. Əksinə Peyğəmbər sallallahu aleyhi və səlləm onların ən əfsəlidir. Və müəllifin də Peyğəmbər sallallahu aleyhi və səlləmin barəsində dediklərindən də biri odur ki, buyurub ki, "Abdun la yu'bad və rasulun la yukəzzəb." Peyğəmbər sallallahu aleyhi və səlləm Allahın quludur, ona ibadət olunmaz və Allahın elçisidir, o yalanlanmaz. Və Peyğəmbər sallallahu aleyhi və səlləm barəsində də insanlar üç qismə bölünüb, iki qism haqdan azıb, onlardan bir qismi Peyğəmbər sallallahu aleyhi və səlləmi o qədər şişirdiblər ki, hətta ona ibadət ediblər, gizlində və açıqda, aşkarda ondan yardım diləyirlər. Allah subhanahu taaladan savayı ibadətinin növlərini ona sərf ediblər və ikinci qism isə Peyğəmbər sallallahu aleyhi və səlləmi yalanlayıb, ona iman gətirməyib, onun yalancı sair, onun yalancı sehirbaz, şair, dəli və kahin olmasını iddia ediblər, amma haqq əhli isə bu iki tayfanın arasındadırlar. Onlar deyirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Allahın quludur, ona ibadət olunmaz və o Allahın elçisidir, o yalanlanmaz, onun yəni dedikləri, verdiyi xəbərlər təsdiq olunar, əmirləri yerinə yetirirlər və çəkindirdiklərindən çəkinirlər və Allaha yalnız onun dinində ibadət olunar. Bu hədisdə də bir neçə faydalar var idi. Birinci, sahabilərin Peyğəmbər sallallahu aleyhi və səlləmə ehtiram etməsinin böyüklüyü. İkinci, həddi aşmağın haram olması və onun şeytan əməlindən olmasının bəyanı. Üçüncü, Peyğəmbər sallallahu aleyhi və səlləmin mənziləsinin bəyanı və onun qulluq və risalə ilə vəsf olunması. Dördüncü, Peyğəmbər sallallahu aleyhi və səlləmi öz məqamından daha yüksək məqama qaldırmağın haram olması. Hədisin həm fəslə, həm də tohidə olan əlaqəsi ondan ibarətdir ki, gördük ki, hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm özünü Allahın ona verdiyi məqamdan daha yüksək məqama qaldırmağı qadağan eləyir. Çünki bu şirkə aparan
bir vəsilədir və həddi aşmaqdır. Ümumiyyətlə, Peyğəmbər sallallahu aleyhi və səlləmi sahabələr vəsf etdiyi kimi Peyğəmbər sallallahu aleyhi və səlləm bəşəriyyətin ən xeyrisidir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bəşəriyyətin ağasıdır. Lakin Peyğəmbər sallallahu aleyhi və səlləm burada tohidin toxunulmazlığını qoruyur. Hətta ondan sonra kimsə bunu dəlil gətirməsin bu kəlamı ki, yəni başqa insanlar barəsində bunu zənn etmək, bunu demək caizdir deyə. Əslində Peyğəmbər sallallahu aleyhi və səlləm bunu həddi aşmağı həm özünə aid, həm özündə, həm də başqalarında bu qapını bağlayır. Baxmayaraq ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Adəm evladının ağasıdır və Adəm evladının ən üstünüdür, ən fəzilətli, lakin Peyğəmbər sallallahu aleyhi və səlləm bu qapını bağlayır. Hətta Peyğəmbər sallallahu aleyhi və səlləm onların Peyğəmbər sallallahu aleyhi və səlləmə bu dediklərini iqrar etsəydi, onlara qadağan etməsəydi, şeytan insanlara bu tərəfdən yanaşardı. Başqalarını əzəmətləndirərdi. Həm danışan tərəfdən, necə ki, əvvəldə zikr etdik, həm də kimi barəsində bu söz deyilirsə, onu tərəfdən. Ki, qəlblər həmin təzim olunanlardan aslı qalmasın. Qəlblər həmin o təzim olunanlara bağlanmasın ki, onu Allaha şərik qoşmasınlar və ona caiz olmayan təzimi etməsinlər. Və bu fəsildə şirkə aparan bütün yolları bağlanmağa aid olan ümumi bütün fəsilləri cəm edən bir fəsildir və müsəlmana da vacib olan budur ki, şirkə aparan bütün yolları və özünü yekəxanalığa aparan bütün yollarını bağlasın, çünki sənin ən əzəmətli məqamın, sənə ən şərəfli olan odur ki, Allah subhanahu wa ta'ala bilsin ki, sən Allahın qulusan, Allaha zəlilsən, Allahın qarşısında Allaha boyun əyirsən, sən Allahdan qorxursan, Allaha ümid bəsləyərək, qorxaraq ibadət edirsən və bu da Allahın təmiz, xas qullarının sifətləridir. Hansı ki, Allah subhanahu wa ta'ala onlara cürbəcür neymətlər vəd edərək buyurub ki, innahum kənu yusəri'una fil xayrat. Onlar xeyir işlərdə tələsərdilər və yədəu lənə rəqəbə və rəhəbə və kənu lənə xarşiyin və bizə ümidlə, qorxu ilə ibadət edərdilər və bizə qarşı mütü idilər. Və xuşu da, mütülük də iki növdir. Qəlbin mütü olması və əzaların mütü olması. Qəlbin mütü olması insanın özünə xor baxması ilə, zəlil olması ilə, Allahın qarşısında boyun əyməklədir. Əzaların mütü olması isə onların sakinliyi ilədir və beləcə də Tohid kitabının 65-ci fəsli sona yetir. Allah subhanahu wa ta'ala'dan istəyirəm ki, bizi eşidib faydalananlardan etsin. Allah subhanahu wa ta'ala bizə haqqı haqq kimi göstərib ona tabi olanlardan və batili də batil kimi göstərib ondan çəkinən qullarından etsin. Subhanaka Allahumma wa bihamdik. Əşhədu an la ilaha illa ənt. Əstəxfiruka və tubu ileyk.